Ağdam rayonuna yağan güclü yağış kənd təsərrüfatına ciddi ziyan vurub. Yağış daha çox taxıl zəmilərini yararsız hala salıb və məhsul itkisinə səbəb olub. Güclü yağış nəticəsində əsasən rayonun Mahrızlı, Zəngişalı və digər kəndlərdə olan taxıl zəmilərinə ziyan dəyib. Güclü qasırğa ilə yağış yağdı. Bildiyiniz kimi bu kənd birbaşa cəfə xəttində yaşayırıq biz. 1 kilometr yarım bizim aramız var. Ordumuza, dövlətimizin gücünə inanıb burada məhsul verəcəkmişik. Buradan 60-70 sentner məhsul gözləyirdik. Təbii fəlakət də gəldi, bütün 1 hektar 30 sotuq mənim yerim vardı. Tən yarısını məhv eləyibdi. Fermerlərin sözlərinə görə yaz aylarında havaların normadan artıq rütubətli olması dənli və tumlu bitkilər üçün ziyanlı hesab edilib. Son günlər küləkli müşahidə olan güclü yağış səbəbindən cəbhə bölgəsində taxılçılıqla məşğul olan fermerlər çətin durumla üzləşiblər. Bu aylarda yağan yağış taxıl zəmilərinə ciddi ziyan vurur. 2 hektar ərazim var, bu vəziyyətə düşübdü. Yəni bizim də buna, mən belə başa düşürəm ki, buradan məhsul götürmək qeyri-mümkündür. Halbuki buradan biz təxminən 50-60 sentner məhsul gözləyirdik. Burada bir komissiya yaratsın, bu təbii fəlakət nəticəsində dəymiş ziyanı heç olmasa kompensasiya eləsinlər ki, biz fermerlər ac qalmayaq. Bu görünən sahə mənim sahəmdir. Vəziyyətimiz elə alındı ki, bir buğanaqlı bir yağış gəldi. Bu vəziyyətə qoydu taxılımızı. İllik yurcağımız buradan çıxırdı. Məsəl üçün elə bir gələk dolanışımız bundandır da. Fermerlər isə dəymiş ziyanla bağlı dövlət qurumlarından kömək istəyir. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağdam. 60-70 sentner məhsul verməli idi bu.